Beni ne çekiyorsun? Polis beni eline itelir ay bala. Polis beni kollayır, itelir gidelim. Bak etsinler. Böyle şey olur. Hansı kanunda bu var ki itelesin polis hangileri? Nazirlər Kabinetinin qarşısına toplaşan Sovetski sakinləri onlara kompensasiya verilməməsindən şikayətçidirlər. Vətəndaşlar həmçinin qeyd edirlər ki, kompensasiyasını tələb etmək üçün toplaşdıqları halda polislər onlara qarşı kobud davranır. Eyni zamanda şikayətçilər illərlə dövlət idarələrinə və icra hakimiyyətinə müraciət etdikləri və gəldikləri halda heç bir irəliləyiş olmadığını bildirirlər. Daha ətraflı video reportajda. Sizi təbrik edirik ki, sizi özümüzü də təbrik edirik ki, həqiqətən Qarabağı almışıq. Amma ki, hörmətli prezidentimiz bir heç olmasa biraz bir başa düşürəm bu çətin vaxtda. İndi sizin vaxtınız yoxdur, amma bizə də vaxt ayırın ki, biz də heç olmasa öz torpağımızda Bakı şəhərinin içində qaçqın qalmayaq. Çünki bizə söz verdilər, torpaq pulu vermədilər. Kompensasiya deyildi, bizə 500 manatdan Nazirlər Kabineti qərar çıxartdı. Bizə 500 manatdan kompensasiya verilmədi. Və bütün dedikləri sözlər hamısı verilmədi. Hamam tualetlərimizin kvadraturası başqa cür sayıldı. Evlərin kvadraturası başqa cür sayıldı. Hörmətli prezident, biz gedib ev alanda hamamı, tualeti başqa bir yerlərin kvadraturasını başqa bir qiymətlə alırıq. Hamı obşi qiymətlə. Allah'a şükür bu evləri sökənlərin çoxları özləri ofisiyalli evlər tikirlər. Atlarını çəkmək istəmirəm, özləri gözəl bilirlər. Onlar bir öz evlərini satanda hamam tualetin kvadraturası 200 manatdan verirlər. Yerdə qalanları başqa summayla sayırlar. Ona görə hörmətli prezident, xahiş edirəm sizdən. Bizə bir qərar verin, bizə bir kömək göstərin. Çünki biz hər gün artıq küçələrdə, ya bu qışdır, havalar soyuqdur. Həm istəmirik ki, işli söhbət olsun. Yəni bu dəqiqə vəziyyət belədir ki, müharibədən sonra yox, hələ tam azad olunmayıb bəzi yerlərimiz. İnşallah onlar da azad olur, amma xahiş edirik ki, bizə göz yummasın bəzi məmurlar və bizim səsimiz sizə çatsın. Bax, bu gördüyünüz bütün insanlar, cənab prezident, bizim heç bir sözümüzə qulaq asmır rəhbərliklərin heç biri. Heç biri qulaq asmır bizə. Hər dəfə sizə müraciət edirik, sizdən xahiş edirik, cənab prezident. Bizim torpağımızın pulunu, kesilən kompensasiyamızı, əgər mümkünsə, bu arxada gördüyümüz insanlara necə qələbə xəbərini vermişsiniz, bizə də eləncəyinə qələbə xəbəri verir. Sizdən xahiş edirik, cənab prezident. Vəziyyətimiz çox acınacaqlıdır, həddən artıq. Yəni, heç bir yerə, hara müraciət edirik, Nazirlər Kabinetinə, Maliyyə Nazirliyinə, Yasamal Rayon İcra Hakimliyinə, heç kəs bizi qəbul eləmir. Bəhanələri də əllərində pandemiyadır. Üzümüzü sizə tuturuq, cənab prezident. Allah sizə ömür versin, can sağlığı versin. Yəni, sizə Allah bizdən əsdiq eləməsin. Biz də sizin, yəni, sizə aid olan insanlar, Azərbaycanın istiqlaliyyəti uğrunda, sizin uğrunuzda canımızı da fəda eləyərik. Zəhmət olmasa, əgər mümkünsə, bizim işimizə bir ancaq siz nəsə eləyə bilərsiniz. Sizdən başqa heç kəs eləyə bilməyəcək. Necə Qarabağı aldınız 30 ildən sonra ermənilərin əlindən. Elə də xahiş edirik. İndi də bizi bu erməni sifət məmurlardan xilas eləyəsiniz. Çox xahiş edirik sizdən, cavab verin. Arxaya bir diqqətlə nə olar baxın. Görün, hə, səhər, deməli biz acınacaqlı vəziyyətdəyik ki, pandemiyanın dövründə. Qışın belə bir vaxtında hamımız küçələrdəyik. Çox xahiş edirik, cənab prezident. Çox xahiş edirik. Pulu verəndə bizə 1500-dən pul verdilər. Dollarlar, gəldi oldu 1700. 1700-lə heç bir ev dikmək olmaz. 3 aylı yox. Təzədən gəlib bir-birimizin içinə girmişik. Bu pulu bir dəfəli versiydilər. Cəmaatı bu vəziyyətə düşməzdi. Biz onlardan nə istəyirik? Uşaqlar hamısı müharibədə, vətəndən ötə canımızı qoyuruq. Lüboy seçkidə Sovetski cəmaatı həmişə qabaqda olur. Heç bir dəfə bizdən səs çıxmayıb. Büyüncü gündə 3 dənə metronun arasından çıxıb, Ceyf Sarayda yerimizi tapmışıq, bir təhəri yaşayırıq. Öyü yarım çıxdı, kiçik qutara bilmirik. Niyə? Pulu kəsdilər. Prezident, sən özün bağları o başına çör, bizə kömək elə.
dərdimizi deyirik də. Aha. Usta da. Yəni ki, bu hərəri. Qonur.